Qarşıda payız fəslinin gəlməsi balıqçılıq və məşğul olanların işini artırıb. Artıq bununla bağlı Salyanda bir neçə süni balıq göllərində təmizləmə və balıqların yemlənməsi başa çatdırılıb. Süni göllərə əsasən rayonun Xıdırlı və Şorsulu kəndlərində daha çox rast gəlinir. Yerli fermerlər bu cür göllərdə bir neçə balıq növlərinin yetişdirilməsi və artırılması ilə məşğul olur. Mütəxəssislər süni göllərdə böyüdülən balığın daha çox çəki verdiyini deyir. Hazırda süni göllərdən tutulan balıqların 1 kiloqramı yerlərdə 5-6 manata satılır. Yerli fermerlər bu il balığın çox olacağını qeyd edirlər. Xanı balığıdır, sazan balığıdır və digər balıqlar yetişdiririk. Vaxtı-vaxtında qulluq edirik və vaxtı-vaxtında qulluq elədiyimizə görə də 3 tondan biraz artıq məhsul götürə bilirik. Bizim süni göllərdə yetişdirilən balıqlar vaxtı-vaxtında yemləndiklərinə görə çəkiləri, kütlələri ağır olur. Həm də öz xüsusiyyətlərindən biridir ki, yağları, protein yağları daha çoxlu yüksək olur. Ona görə də insanın orqanizmində, xüsusən də gözünə xeyri çoxdur. İnsan orqanizmində gözə xeyri çoxdur. Ondan əlavə bizim göllərimizə yetişdirilən balıqlar bir xüsusiyyət də budur ki, Səlyan rayonunun Şorsulu kəndi duzlu, torpaqlı olduğuna görə balıqlara xüsusi tam olur. Duzlu tam olur, yəni onu tamlı eləyir. Ölkə xəbəri izləyirsiniz. Tovuzda sarımsaq satışının zəif olması fermerləri məyus edir. Əvvəllər məhsul yığılan kimi alıcı tapırdısa, indi günlərlə müştəri axtarılır. Gün ərzində 30-40 qəpikdən 5-10 kiloqram sarımsaq satan fermerlərin əkdiyi sarımsaq ambarlarda, evlərin çardağında qalıb. Bir vaxtlar kiloqramı 5-8 manata satılan sarımsağın indi kisəsi 1 manata satılır. Sarımsağın toxumu baha başa gəldiyindən və satışında müşahidə edilən ucuzluq məhsulun malqaraya yem olmasına səbəb olur. Yaranan vəziyyət fermerlərin sarımsaq əkininə marağını azaldıb. Ötən il rayonda sarımsaq sahəsi 180 hektar təşkil etdiyi halda bu il fermerlər cəmi 65 hektarda əkin aparıblar. 2 il bundan qabaq yaxşı idi məhsuldarlıq. 5 manat, 6 manat, hətta 7-8 manata da qalxdı. Cəhamatın günü güzaranı lap yaxşı idi. İndi 2 ildir sarımsaq əkirik, pula getmir. Saxlayırıq, xarab olur. Apar çökürük, tökürük çölə dərələrə. Çöllərə tökürük, heyvanlar yiyir. Ona görə də sata bilmir. İndi fikirləşirik görə sarımsaq əhmək, nə ki, nə bilim, nə fikirləşək, əhmək istəyirik görə, nə kişiyik, nə iləcəyik. Lerikdə tütünçülük son illərdə bərpa olunan sahələrdən biridir. Hazırda rayonda tütün yığımı davam edir. Lerikdə tütünçülük vaxtı ilə ən gəlirli sahə olub. Sonralar bir müddət bu gəlirli sahədə tənəzzül yaransa da, tütünçülüyün inkişafına dair dövlət proqramının təsdiq edilməsi bu sahənin dirçəlməsinə yeni stimul oldu. 3 ildir əkin aparılan sahələr ilbəil artırılaraq bu il 30 hektara çatdırılıb. Hazırda tütün sahələrində ikinci yığım aparılır. Rayonun Babagil kənd sakini Mirabbas Vəliyev 1 hektar sahədə ətirli Virginia sortu olan tütün əkib. Vaxtında agrotexniki qulluq göstərib, suvarmanı aparan təsərrüfatçı ilk yığımda 1 ton məhsul toplayaraq təhvil verib. Aparıb vermişik, 20 qəpikdən təhvil vermişik. Bu ikinci dəfə də yığırıq, hardasa 1 tona yaxındır. Bundan sonra da 2-3 dəfə də yığarıq. Yaş kütlə kimi 1 hektardan hardasa 5 tondan yuxarı təhvil veririk. Əkmişik, əkəndən sonra buna xidmət göstərmişik, süz vermişik. Bu il havalar da elə bir ki, yayda biraz quraqlıq keçdi. Bu son zamanlar yaxşı idi, yağış yağdı. Yağış yağandan sonra gördüyünüz sütün tam göyərib. Demək olar ki, yaxşı həddədir. Aqrar sahədə çalışanlara göstərilən dövlət qayğısı, subsidiyaların verilməsi, güzəşli şərtlərlə gübrələrin satılması istehsalçıları daha da həvəsləndirib. Dövlət subsidiyayla təmin edir. Gübrələr də ki, endirim qiymətlərlə, yəni gübrələri də gətirib yerində verirlər. Gətirmişlər bu günəşli kəndi mərkəzinə, götürmüşük. Gübrə də azot götürmüşük. Buna heç olmasa 5-6 dəfə azot vermişik. Yəni ilkin buna azot verməsən, su verməsən, azot verməsən, bu boy artımı eləmir. Günəşli kənd sakini Kamal Rəhmanov da 3 ildir tütün əkir. Məhsuldarlıqdan da razıdır, qazancından da. Özü ilə yanaşı burada onlarla ailə çalışaraq gəlir əldə edir. Keçən il bu sahədən, 2 hektar sahədən 10 ton, 12 ton biz tütün yığdıq, dövlətə təhvil verirdik. Bu xalq üçün də, bizim kənd üçün də çox sevinci bir hal idi. Belə əvvəl də bu kənddə tütünçülük təsərrüfatı çox gözəl inkişaf edib. Bu ildə 2 hektar tütün əkmişik. Məhsuldarlıq çox keyfiyyətlidir. Biraz yağışlar bizə imkan vermədi. Yenə şükür Allaha, inandırıcı rəqəmi ala bilərik bu tütündən. Dövlət səviyyəsində bizə köməklik oldu, toxumun nə qədər.
sonra da saha seçdik. Tütün də göz qabağındadır. Hələ bundan sonra da biz 5-6 dəfə bunu dərə bilərik. Toplanan yaş kütlə yardımlı rayonunda yerləşən qurutma sexlərinə göndərilir. Gələcəkdə rayonda tütün qəbulu məntəqələri və qurutma sexlərinin yaradılması nəzərdə tutulub. Pərvanə Əliyeva, Eldəniz Qurbanov, Lerik. Salyanda isə arıçılığa maraq xeyli artıb. Növbəti sujetdə əməkdaşımız Kürçaylı Məmmədov ərazisində dağ və meşə olmayan Salyanda bu sahəyə məşğul olan 21 yaşlı gənc arıçıdan danışacaq. Salyan rayonunun Borankənd kənd sakini Özcan Əhmədlinin 21 yaşı var. Arıçı olmaq Özcanın uşaqlıq arzusu olsa da, bir müddət bu arzusunu həyatı keçirə bilməyib. Lakin illər sonra nəhayət o böyük arı təsərrüfatını yaratmağa nail olub. Artıq 3 ildir arıçılıqla məşğul olan fermer deyir ki, bu təsərrüfatı böyük çətinlik, lakin sevgi ilə yaradıb. Əvvəlcə bir eşik aldım arıçılığa. Baxdım, görüm yaxşı həvəs var. Həvəsim artdı, gedə-gedə arıçılığı artırdım. Gəlirli sahə olduğu üçün arıçılığı gedib böyük təsərrüfatımı artırdım. Sağ olsun, dövlətimizə subsidiya ayırdı. Subsidiya bizə çox kömək olur. Salyanda qızmar günəşin istisində bal arısı bəsləmək müşkül məsələ olsa da, o risk edərək əvvəlcə ölkənin şimal bölgəsindən 2 arı ailəsi alaraq həyatyanı sahəsində saxlamağa başlayıb. Bir il ərzində onların sayını artıraraq 8-ə çatdırıb. Bugün isə təsərrüfatında 25 arı yeşiyi var. Arıçının dediyinə görə, bal arıları bu il iyunun axırlarına kimi yaxşı işləyib. Ötən illə müqayisədə məhsuldarlıq yaxşıdır. Belə ki, fermer hər arı yeşiyindən 25-30 kiloqram bal götürə bilir. Əsasən rayon və kənd cəmaatı bu baldan alıb istifadə edir. Salyanda dağ və ya meşə massivi olmadığından, burada arılar yonca, qaratikan, böyürtkən, yulğun kolları əsasən də şirin biyan köklərindən şirə çəkir. Burada torpağın şoranlı olması da əsas amillərdəndir ki, bu da salyan arısının balını başqa ballardan fərqləndirir. Bizim balın özəlliyi ona görədir ki, burada torpaqlarımız bizdə şoran torpaqdır. Bizdə balın dadı elə də bir şirinliyi yoxdur, amma çox gözəldir. Digər yerlərdə bilirsən ki, ballarda şirinliyi var. Mən qeyd edirəm ki, yəni ki, şəkər xəstəlikləri özləri bu bizim məhz salyan balından qidalansalar, bir o qədər də onların bu xəstəliyə qarşına almağa bir, yəni ki, kömək var. Yığılan balların hər kiloqramını kənddə 20-25 manata satan 21 yaşlı fermer Özcan Əhmədlinin indi bir arzusu var. Gələcəkdə arıçılığı inkişaf etdirib, əldə etdiyi məhsulu yarmarkalarda satmaq və xarici bazara çıxarmaqdır. Eyüb Məmmədov, Kürçəli Məmmədov, Salyan. Paytaxtda 28 sentyabrdan başlayacaq arıçılıq məhsullarının sərgi satış yarmarkası ilə bağlı hazırlıqlar davam edir. Alıcıların istədikləri məhsulu rahat şəkildə keyfiyyətinə şübhə etmədən alabilməsi üçün yarmarkaya çıxarılacaq məhsulların analizi aparılır. Tələb olunan kriteriyalara cavab verməyən bal və bal məhsulları yarmarkaya buraxılmayacaq. Tofiq Bəhramov adına Respublika stadionunda təşkil olunacaq yarmarkada ən azı 20 arı ailəsi olan arıçılar iştirak edə bilərlər. Bir arıçı isə yarmarkaya maksimum 400 kiloqram bal və hər arı ailəsi üçün bir ədəd olmaqla maksimum 30 ədəd arışanı çıxara bilər. Məhsulun ola bilər ki, ortası və üstü yüksək keyfiyyətli bal olsun, alt hissəsinə isə köhnə bal və yaxud da keyfiyyətli olmayan bal tökə bilərlər. Bunu müəyyənləşdirmək üçün, xarlamanın olub-olmadığını bilmək üçün bütün bu detallar, incəliklər nəzərə alınaraq nümunə götürülərkən xüsusi qaraşdırılır, hər hissəsindən götürülür və analizə, yəni aksinin laboratoriyalarına göndərilir.